Salam, Real İnterve efirdədim. 28 may Azərbaycan xalqının tarixində çox mühüm və qızılı hərflərlə yazılan bir tarixdir. Bu gün xalqımız Respublika gününü qeyd eləyir. Və bu Respublika günü ötən bayramlarımızdan, ötən 28 maylardan məhz ərazi bütövlüyünün bərpası ilə fərqlənir. Yəni Azərbaycan xalqı artıq 29 ildən sonra Respublika gününü ərazi bütövlüyünün bərpası ilə bayram edir. Elə Azərbaycan Xalq Cümhuriyyətindən danışacağıq. Bu çətin, şərəfli yoldan bəhs edəcəyik və bizim məfsərəbətimiz Azərbaycan Respublikasının millət vəkili, tarix elmləri doktoru, professor, cümhuriyyətin bilicisi Anar İskəndərovdur. Anar müəllimə xoş gəlmisiz, bayramınız mübarək olsun deyirik. Hoş gəlmisiniz olsun, sizin də bayramınız mübarək olsun. Anar müəllim, cəmdoriyyətin e, yaranması e, şəraiti var idi və nəzərə alın ki, həmin dövr çox çətin idi. Yəni I Dünya müharibəsi e, sona çatmışdı. Dövlətlər, e, böyük dövlətlər, kiçik dövlətləri yaxud dövlət olmayan e, xalqların ərazilərini aralarında bölüşdürürdülər. Belə bir vaxtda Azərbaycan Xalq Cümhuriyyəti yarandı Cənubi Qafqazda. Gəlin bu şəraitdən əvvəlcə danışaq və onun qısa müddətdə dövlət ə e, aparatının dövlət strukturunu necə formalaşdırmasından biraz bəhs edək. Məmmədəmər əssada yazırdı ki, 1-ci Cəhan müharibəsi baş verməsəydi, fevral burğun qələbəsi, fevral burğun qələbəsi baş verməsəydi, Azərbaycan Xalq Cümhuriyyəti yarana bilməzdi. Aha. Yəni 300 ildən çox hakimiyyət olan Romanovlar devrildi, Rusiya respublikası elanı olundu və Rusiyaya, yəni çar Rusiyasının tərkibinə zorla daxil edilən xalqlar düşüncə baxımından mədəni müxtariyyət istəyənlər oldu, ərazi müxtariyyəti istəyənlər oldu və müstəqilliyini istəyən xalqlar oldu və bu mənada da Cənubi Qafqazın, yəni əsasən üç xalqı, Azərbaycan, erməni, gürcülər də yəni çar Rusiyasından ayrılmaqla ilk evə Zaqafqaziya komissarlığını, sonra Zaqafqaziya şeymlini yaratdılar amma zavqqaziya seymində bir yerdə olmuş olsalar da ərazi müvafisələri baxımından aralarında çox böyük ziddiyyət var idi. İkinci ziddiyyət nədən doğurdu? Osmanlıya münasibət məsələsində. Erməni və Gürcü fraksiyası Osmanlı ilə düşmən, Bəli. Azərbaycan isə öz gələcək ümidini Osmanlıda görürdü. Elə ona görə də Gürcü tərəfi Azərbaycanı bəhanə edərək Azərbaycan fraksiyasının Osmanlı ilə münasibətini may ayının 26-sında Yəni Qafqaz əsebindən çıxdı öz müstəqilini elan etdi və Azərbaycan tərəf verməyi tərəfindən də tələb etdi ki, onlar da Gürcüstan ərazisini tərk etsinlər. Və təbii ki, mayın 20-sində Salman fraksiyası Azərbaycan Vəqti Milli Şurasını yaratdılar. Əməl Əmin Rəsulzadə Batumda danışıqlarda olmasına baxmayaraq qeyabi olaraq Milli Şura sədri seçildi və mayın 28-də 6 maddədən ibarət istقلال bəyannaməsi qəbul olundu və Azərbaycan Xalq Respublikası elan olundu. Baxanar mənim çox qısa isterdim bu məsələyə dair nə qətərək. Deməli may ayının 29-da Ətəli Xanxoeski bütün dünya dövlətlərinə demək bir telefonaqram göndərir ki, bəli, bəli belə bir müstəqil e e dövlət. Radioqram bəli. Radi bəli. Bu e, proses, məsələn, dünya dövlətləri vardı. Yəni hansı ki, onlar artıq e, çox əsrlik onların belə deyək də sistemləri mövcud idi. Yəni artıq dövlət olaraq sərhədləri, dövlət quruluşları və onlar birdən-birə Azərbaycan adlı bir dövlətin yaranması barədə məlumat aldıdılar. Onun e, izlənməsi var mı Azərbaycan tarixinin əsasında? E, Kimlər bəli, necə münasibət bəsləyib? Bəli. Əslində əslində çox maraqlı bir sualdır, amma mən sizə deyim Özliyə torpaqda, özliyə paytaxtda bir dövlət öz müstəqilliyini elan etdi. Bəli. Və dövlətin ən böyük problemi nə idi? Hökumətin ən böyük problemi nə idi? Hökumət öz torpağına gəlməli idi və öz torpağını idarə etməli idi. Amma hələ hələ bunu etməmiş. Siz bilirsiniz ki, bəli, elə birinci təhdid İran tərəfindən gəldi. İran tərəfinə Azərbaycanla notası təqdim olundu ki, hansı Azərbaycan? Ona görə də Azərbaycan Respublikası İranla olan qonşuluq münasibətlərini yaratmaq üçün Azərbaycanın qabarına bir Qafqaz söznə əlavədə Qafqaz Azərbaycanı. Təbii ki, dünyanın böyük dövlətlərinin desək ki, Azərbaycanın reaksiyası çox sürətlə oldu. Bu yanlışdır. Bunun nəticəsini biz hər də görürük. 1919-cu ilin may 28-də, yəni cümhuriyyətin elan olmasına 1 il sonra Paris vil konfransında ABŞ prezidenti Woodrow Wilson Azərbaycan nümayəndə heyətinin başçısı, Azərbaycan nümayəndə heyətinin başçısı Əlmərdan və Toshevşa qabiliyləndə Topçaşla sonralar öz xatirələrində nə yazırdı? Bir saata erzəmən Abuş prezidenti Woodrow Wilson-u inandıra bilmədim ki, Azərbaycan haradır. Çünki onlar o, dövlə dövlə dövlətləri kiçik ərazilərə bölmək istəmirdilər. Amma yəni o, 18 bakımdan. Prins Wilson prinsipinə görə Azərbaycan Belədir, Azərbaycan tipindəki olan dövlətlər müstəqil dövlət ola bilməzdir. Onlar olsunsa Avropanın hansı dövlətinin də dövlətini belə deyək ki, yəni təsirlə altında olmalıdır. Sonra görürsüz ki, İngilis qoşunları, yəni Bakıdan çıxanda bizi İtaliyanın himayəsinə verirlər. Və o orada Əlmərdam və Toçvarşın qoq cümlesini deyim, deyir bir saat ərzində mən budur, birsür yandıra bilmədim Azərbaycan harad. O mənə dedi: Kartli-Kakheti, Kakheti-Imereti. Çox ya məlum. Hayastan dönəndən məlumdur bu Azərbaycan ardən çıxdı. Amma siz görün, amma Azərbaycan nümayəndə heyətinin ən böyük uğurundan ibarət idi ki, o bütün bu vaxt ərzində Parisil təbliğatla apardıb. Son nəticədə 20-ci ilin yanvarın 11-ində Parisil konfransının ali şurası Azərbaycanı defakt o tanıdı. Niyə de yuri tanımadı? Tövsiyə elədi. 3 Cənubi Qafqaz dövlətləri arasında ərazin mübahisələri var böz ərazi mübahisələrinizi həll edin, ondan sonra deyürü söhbət ola bilər. Amma bu mümkün deyil də nə üçün? Gürcistanın Azərbaycanla 8.7000 kvadrat kilometr ərazidə iddiası vardı. Ermənistanda 7.8. Bu ərazi mübahisələrini həll etmək həmişə bu Cərbi Qafqaz Respublikası arasında mübahisə olub. Bu gün də mübahisə var. Bu gün biz 44 günlük müharibədən sonra öz tarixi torpaqlarını, öz sərəndərlərini qurmaq istəyirik. Siz görürsüz, Ermənilər min oyundan çıxırlar, min hilədən çıxırlar və ya biz Tarix təkrar olunur. Ağsağal, yəni əsl zaman fərqi var. Zaman. Erməni həmişə Erməndir, xüsusiyyətə min xüsusiyyətdir. O zaman da görürsüz, Dəniklə qarşı biz Gürcüstanla hərbi pakt imzaladıq, amma Ermənilər bizim bizə görə dəliçində, yəni münasibətlər qurdular. Və yaxud danışıqlar getdi, danışığın içində və pozdular tibsə danışıqları. Və ya ən axırda da e, e, Zəngəzurla bağlı danışmalarımız edəndə bizi inandırdılar ki, siz öz ordunuzu Zəngəzurdan çıxardın, biz də çıxarda. Biz ordumuzu çıxartdıq, amma o sözün üstə durmadı və Zəngəzurda Erməni ordu qaldı. Sonrakı tarixdə məlumdur. Ana müəllim, e, cümhuriyyət bir bələdiyyədə. Cümhuriyyətin varislik məsələsi çox önəmlidir. Yəni 1920-ci ilin aprel işğalından sonra Azərbaycan Sovet Sosialist Respublikası quruldu. Və faktiki olaraq Azərbaycan bir növ 15 müttəfiqəcəlikdə qurulan SSR-in SSRI 15 respublikasından biri oldu. Güya müttəfiq məsələsi var idi, amma əslində elə deyildi. Amma buna baxmayaraq sənədlər bütün bunları göstərirdi və 91-ci ilin 18 oktyabr dövlət müstəqilliyinin bərpası haqqının qəbul olunması. Orada da yazılmışdı ki, Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin Varisi. varisidir. Bax bu varislikdən gəlin danışaq. Yəni belə aydın olur ki, Azərbaycan Xalq Cümhuriyyəti olmasaydı nə Sovet SSR Respublikası qurulacaqdı, nə də bu günki Azərbaycan Respublikasından danışmaq mümkün idi. Sənəd Bəz, e, tam sizinlə razıyam. Birincisi onu qeyd eləyək ki, 23 il yaşan bu dövlət hər sənəbəli qrafi məfhum olan Azərbaycan ifadəsini siyasi məfhumə çevirdi. Dövləti Azərbaycan adlandırdı. Həm də müsəlman şərqində ilk cumhuriyyəti qurdu, parlamenti qurdu. 10 ondan sonra belə ki Azərbaycanda dekabrın 7-sində qurulan parlament və parlamentin demokratikliyi Azərbaycanda sayınğın əsulları nə qədər xallar yaşayırsa, ona hər birinə parlamentdə yer verdi. Seçkilərdə qadın kişi bərabərlik məsələsi və yəni yüzlərlə ağrar məsələ, nələr-nələr amma bəli, əsas məsələlər üzərinə gəlib dayanır. Bəli. 1920-ci ilin aprelində cümhuriyyət suqut etsə də, amma ondan sonra qurulacaq dövlət Sovet Rusiyası cəsarəti çatmadı ki, Azərbaycanı bir əyalətə çevirsin. Və hətta hətta 1922-ci ildə əsri təşkil oluncan Yəni Türküstan Muxtar Respublikası bütün Orta Asiya hamısı onlar Stalinlə deyəndə ki, narazını bildirəndə ki, Azərbaycan cırtdan boyda bir ərazidir. Azərbaycan necə ola bilmiş müstəqil dövlət olsun? Stalin ədalət naminə qeyd etmişdi ki, onlar 18-20-ci illərdə müstəqil dövlət olub. Yəni 18-20-ci illərdə müstəqil dövlətimiz Sovet Rusiyasına imkan vermədi ki, Azərbaycanı əyalətə çevirsin. Hətta siz dediyiniz o Türküstanda da əslində çox maraqlı fakt bundan ibarətdir ki, orada inglislər var idi. Türküstan ərazisində. Amma buna baxmayaraq, yəni Azərbaycan öz ərazisində əcnəbi qoşun saxlamasa belə öz xayəci ilə də Azərbaycan müstəqilliyini qoruyub saxlaya bilmişdi bu müddətdə. Bəli, 1919-cu ilin avqustunda ingilis qüvələri Bakını tərk etdi. Amma bununla bağlı bir maraqlı fakt deyim. Paris Sülh Konfransında yeganə məsələ İngilis qoşunları məsələ idi ki, Azərbaycan, Ermənistan və Gürcüstan Paris üçün nümayəndə idi. Bu məsələdə yekdil bir dənə bəyanat imzaladılar. Topçubaşının Bə, sədrliyində. Bəli, təki ordu qalsın. Nə üçün hər üçü dərk elirdi ki, İngilis qüvvələri bura çıxandan sonra Rus ordusunun bura gəlişi çox asanlaşacaq. Amma doğrudur, ingilislər getdilər ə və sonra da ki yəni bürgü getdi biz də İtaliyanın himayəsini götə qəbul etməldik. İtaliya ilə müqaviləmiz oldu. Burada da maraqlı Sanırım bir cəhət var. Bəli. Biz İtaliyaya yəni neft məhsullar verməlidik. Əvəzində İtaliya bizə hərbi geyim göndərməli idi. Amma acınacaqlı tarixə bax. İtalyanlar o hərbi geyimləri, silahları o zaman göndərdilər ki 20 iyulda aprelində 11-ci ordu Bakıya daxil oldu. Axı 11-ci ordu da Bakıya daxil olanda sözün həqiqimə arasından şəkillərdə görünür, yarıçılpa daxil olmuşdur. Və həmin o avropalıların, italyanların hərbi geyimlər Sovet, yəni Rus ordusuna qismət oldu bizim orduda yox. Artıq Azərbaycan işğal olunmuşdur. Yəni demədim məqsədim nədir? Cumhuriyyətin nəyə gücü çatmışsa, nəyə imkanı çatmışdır ölkə daxilində, ta ki Qarabağda vəziyyət ağırdı. Qarabağ General Qubernatorluğu, Naxtsivanda vəziyyət ağırdı. Naxtsivan General Qubernatorluğu 23 ay ərzində ölkənin daxili və xarici siyasəti ilə bağlı nələri etmə mümkün idisə cümrət bunları edibildi. Və Ana mənim bir sual da verəcəm. Demək 1920-ci ilin mart ayının belədi 20-sində ermənilər Şuşada böyük bir qırğın törətdilər. O zaman qaldılar. Bəli, qaldılar. Amma tarix çox maraqlı bir gediş elədi və 101 ildən sonra Azərbaycan Şuşada ton qalın qaldı. Yəni əslində faktiki olaraq biz cümhuriyyətin varisləri kimi öz ananalarımızı, yani öz tariximizi bərpa etdik faktiki olaraq. Elə ona görə də bax bu günki verilmişimizdə də biz xüsusi olaraq vurğulayırıq ki, bu il Azərbaycan xalqı öz ərazi bütövlüyünü bərpa edərək bunu qeyd elir və ilk dəfədir də faktiki olaraq. Çünki 18 may 1992-ci ildə olmuşdu iki dəfə və həmin müddətdə də artıq işğal faktları baş verirdi. Şuşa işğal olunmuşdu, Laçın. Dövlət başçısının bu məsələ ilə bağlı çox tarixi bir məqamı bizim xalqımızın nəzərinə çatdırır ki, zaman gələcək Bizim Ermənistanla qonşuluq münasibətlərimiz yenə də yaranacaq və yaranmalıdır. Dəli. Bu şərtdə ki Ermənistan istəsin. Ancaq biz nəyi yaddan çıxartmamalıyıq? Bir ibrətli tarix var bizim üçün. Biz düşmənin bizə qarşı törətdiklərini heç vaxt yaddan çıxartmamalıyıq. Yəni Sovet dövrünün ən ağrılı tarixi nə oldu? Mart soyqırımı verildi vətəndaş müharibəsi kimi. Vətəndaş müharibəsinin qəhrəmanı Şaumyandır. Günahkarda Azərbaycanın milli demokratik zəialarıdır. Departasya tariximizdə günahkar köçürülən Azərbaycanlı əhali oldu. Nələr cəmiyyətlə bağlı isə bir faktı deyim ki, Sovet dövrünün 70 ilində, 20 ildə, 30 ildən sonra bir yerdə Azərbaycan Xalq Cümhuriyyəti ifadəsi işlənməyib. Görürəm biz nələrdən istifadə etmişik. Musavat hökuməti deyirlər, rəssildə. Mənim İngilislərə satılmışlar, İngilə, Osmanlıların əl altıları. Dünyada bundan ağır təhqirli fikirlər olamazdı. Amma bəli, bu gün Azərbaycan qali bir dövlətdir. Məğlub dövlət yox, qalıb əsgərdir, qalıb jurnalistdir, qalıb parlamentəndir. 44 günlü müharibə ilə biz o, o tariximizdən istifadə elədik ki, o tarix bu gün bizə uğur gətirdi. O tarixi yaddan çıxartmadıq və və mənə eləyir ki, bəli, bu gün Respublika gününün hamı ürəkdən, canı qəlbindən keçirir. 3 dəfədir ki, Azərbaycan xalqı belə gedir. Qalıb xalq kimi biz bəli bu bu Respublika gününü qeyd edirik və həm də Keçmiş tariximizi yaddan çıxartmadan, həm də cəmrəyyətin uğurlarını bir daha nəzərdən keçitməklə və bugünkü Azərbaycan Respublikasının uğurları bəli. Sözün dövlət başçısı bəli. Cəmrəyyətin 100 ilinə dedik ki, siyasi varis, təkcə varis yox, siyasi varis. Bunun özünün də çox böyük mənası vardır. Bugünkü cəmrəyyə Azərbaycan Respublikası nə qədər bir uğurları olsa, o uğurlara, belə deyirəm, ilk binövrəsi qoyan təbii ki, 1918-ci ilin 28 mayıdır. Hanım müəllim, baxın mən belə bir avtomatik məndə sual yaranır, məsəl cəmrühiyyətin varislik məsələsində. Ümumiyyətlə 20-ci ilə qaydaq. 20-ci ilin tutaq ki, ə, aprel işğalına qaydaq və ə, şübhəsiz ki, aprel işğalına qədər hökumət müraciətlər edirdi dünya dövlətlərinə ki, bəs burada işğal faktı baş verə bilər. Yəni notalar yazışma ə, faktiki olaraq mübadiləsi gedirdi Rusiya ilə. Nə üçün dünya dövlətləri ovaq? Bax, Avropa dövlətləri susdu. Məsələn, hətta Azərbaycan Sanremo konfransına nümayəndə göndərməyə qərar almışdı artıq aprelin sonlarında, yəni məlum həssaslıqlardan sonra baş tutmalı idi. İtaliya iştirak elədi. Bəli, amma Bə. İtaliya gecikti. Məsəl üçün həmin o ə, vəsaitləri bura göndərməkdə. Nə üçün dünya dövlətləri bir qədər ə, belə səbatsızlıq, bir qədər laqeyd yanaşdılar? Axı de facto özlərinin tanıdığı bir ölkə idi bura. Mən elə bəlkə də ə 91-ci ildən sonraki tariximiz olmasaydı mən də elə düşünərdim. Mən elə düşünmürəm. Bəs onda mən də sual edirəm. 93-cü ildə BMT statistik şurasının 4 qətnaməsində ən nüfuzlu təşkilatların sənədləri ola ola ki, Azərbaycan torpaqları işğal olduqda dünya 30 il niyə susdu? Niyə gözü görmürdü? Niyə qulağı eşitmirdi? Əslində bəli. Necə ki, bilir 18-20-ci illər dövləti nün, siyasi varisi bizik. Elə 20-ci əsrin əvvəlləri üçün dünyanın bizə münasibəti necə olubsa, 21-ci əsrdə də eyni münasibətdir. Və dövlət başının dilə desək, biz nəyədir? Biz hüququn gücündən fədiləmadı. Biz gücün uyğunundan istifadə elədik, öz torpaqlarımızı özümüz aldık. Məntiq qətnaməsinə özümüz verdik. Özümüz azad etdik. Yəni bu mənada bəli. Ab bu gün amma dünya daha çox, daha çox. Yəni biz bu uğur qazanandan sonra daşını düşünür ki, e, niyə belə oldu, nə təhr oldu. Hətta Ermənistanı havadar olan dövlətlərdə bir də gözlərin açanda gördü ki, Azərbaycan öz haqqına çatır. Və bu mənada mənə belə yərir ki, bəli, bizim ən böyük uğurumuzun ibarətidir ki, hər şeydə haqqımızı özümüz tələb edək. Tə bir də dünyada bizim ədalətli dostlarımız var, qardaşlarımız var. Elə bu gün bayram gündə Türkiyə Respublikətinə gələ qısa qeyd edək. Həm 18-20-ci illərdə Qafqaz İslam ordusunun bizə olan münasibəti və bugünkü Türkiyə Respublikəti ilə Azərbaycan Respublikasına qardaşlıq münasibəti. Bu yalnız bu iki dövlətə məxsus olan münasibətdir və bu münasibətlərdə bu gün 83 milyon Türkiyə Respublikada bu günü bayram edir, çünki həm də onların bayramıdır. Təbii ki, Azərbaycan xalqı olaraq bütün dünya azərbaycanlıları da Respublikanın gününü qeyd edirlər. Anarım haşam, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu qısa vaxt dərsinə, cəmriyyətin mahiyyətini bir daha açmağa, daha doğrusu bu Respublika gününün dəyərini bir daha tamaşaçılarımızla bölüşdüyünüz üçün. Minnətdarıq və bayramınız mübarək olsun sağ deyirik. Sağ olun, sağ olun. Hamanın bayramı bərəkət olsun. Bəli. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikasının millət vəkili, tarix elmləri doktoru, professor, cəmiyyətin bilicisi Anar İskəndərov idi. Biz Anar müəllimlə 28 may Respublika gününün böyük əhəmiyyətindən danışdıq. Bayramınız mübarək olsun.